Azərbaycanda söz və mətbuat azadlığı ən yüksək səviyyədə təmin olunur. Dövlət daim kütləvi informasiya vasitələrinin inkişafına maddi və mənəvi dəstək verir. Jurnalistikanın daim yenilənməsini, müasir texnologiyalar əsasında səmərəli fəaliyyətini stimullaşdırır. Mətbuat Şurasının İdarə Heyətinin üzvü Şikayətlər Komissiyasının sədri Müşfiq Ələsgərli qeyd edir ki, amma bu işə kölgə salmaq istəyən bir qrup şəxs var ki, İstər onlayn, istərsə də çap media vasitəsilə yalan informasiyalar yayır, cəmiyyəti çaşdırır. Öz məqsədlərinə çatmaqdan ötürü jurnalistikadan istifadə edirlər. Bunların fəaliyyətində tərcə maddi maraq amili deyil. Siz həm onların sosial şəbəkədə olan hesablarına girib baxsanız, onların belə deyək ki, yazdıqları materiallarla tanış olsanız görərsiniz ki, bunların yazılarında dövlət qurumlarına qarşı ciddi etimadsızlıq yaratmaq çağırışları var. Bunlarda hətta separatizmə çağırış var. Azərbaycan təhlükəsizliyinə təhdidlər var və s. Ölkədə kütləvi informasiya vasitəsi yaratmaq üçün hər hansı maneənin olmaması jurnalistikadan kənar şəxslərin bu cür yollara əl atmasına səbəb olur. Nəticədə isə bu peşənin layiqli davamçıları ləkələnir. Mətbuat Şurasının İdarə Heyətinin və Şikayətlər Komissiyasının üzvü Niyaz Niftiyev qeyd edir ki, hazırda Mətbuat Şurasının qara siyahısında 100-ə qədər sayt və qəzetin adı var. Onlar düşünürlər ki, bu yolla varlana bilərlər, bu yolla öz vəziyyətlərini yaxşılaşdıra bilərlər. Əslində, zaman-zaman da biz görmüşük ki, bu kimi insanlara qarşı ölkədə hüquq mühafizə orqanları kifayət qədər sərt mövqe nümayiş elətdirir və ölkə prezidentinin, dövlətin media qarşı humanist siyasətindən bəzən istifadə edirlər, düşünürlər ki, biz bu yolundan nəyəsə nail olarıq, amma təcrübə də göstərir ki, əslində bu tip saytların, bu tip reket jurnalistlərin fəaliyyəti çox da uzun sürmür. Qeyd edək ki, ötən həftə Reallıq info saytının baş redaktoru saxlanılıb, belə ki, Dövlət Təhlükəsizlik Xidmətinin müxtəlif idarə və təşkilatlarda çalışan şəxslərdən, sahibkarlardan daxil olan şikayətlər əsasında apardığı araşdırma zamanı məlum olub ki, saytın baş redaktoru İkram Rəhimov tabeliyində olan şəxslərlə birlikdə ayrı-ayrı vətəndaşların barəsində rüsvayedici və böhtan xarakterli məlumatları müntəzəm yayıb dayandırılması müqabilində pul tələb edib. Bu üsulla müxtəlif idarə və təşkilatlarda çalışan şəxslərdən, sahibkarlardan dövrü olaraq haqq toplayıb. Məhkəmə qərarı əsasında aparılmış əməliyyat tədbirləri ilə İkram Rəhimovun əlaqədə olan şəxslərlə birgə göstərilən silsilə cinayət əməlləri müfəssəl qeydə alınıb və saxlanılaraq cinayət məsuliyyətinə cəlb edilib. Hazırda istintaq tədbirləri davam etdirilir. Aytin Əhmədova, Səbuy Mustafayev, ATV Xəbər.